Salam, xəbərlərlə tanış olun. Erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində atəşkəs rejimini 79 dəfə pozub, qarşı tərəf cavab atəşi ilə susdurulub. Bakının Binəqədi rayonunda faciə ilə nəticələnən yanğının baş verdiyi binada təmir bərpa işlərinə start verilib. Bugün səhərdən binanın yanmış hissəsinin poliuretan üzlüyünün sökülməsinə başlanılıb. Qeyd edək ki, mayın 19-unda baş verən yanğın nəticəsində 15 nəfər ölüb, 50 nəfər müxtəlif dərəcəli xəsarət alıb. Binanın təmir bərpası barədə qərar qəbul edilib, Nazirlər Kabineti bu işlər üçün 3 milyon manat ayırıb. Azadlıq prospekti 200/36 ünvanında baş verən çox mərtəbəli binadakı yanğın nəticəsində ölənlərin xatirəsi İstanbulda da anılıb. İstanbulda Azərbaycanın baş konsulluğunun qarşısında Bakıda yaşayış binasında baş vermiş faciəli yanğın hadisəsində həlak olanların xatirəsini anmaq üçün aksiya keçirilib. Aksiya iştirakçıları sosial şəbəkələr vasitəsilə xəbərləşərək toplanmaq qərarına gəliblər. Amma mərasiminə Türkiyədə yaşayan azərbaycanlılar, iş adamları, tələbələr və türklər qatılıb. Türk ailələr, valideynlər körpü övladları ilə şamlar yandıraraq biz də sizin kimi acı içindəyik, dedilər və gözyaşlarını tuta bilmədilər. Beynəlxalq Qızılxaç Komitəsinin Azərbaycan nümayəndəliyinin əməkdaşları dekabr ayında Ağdam rayonunda saxlanılan erməni hərbiçi Baqdasaryan Arsen Eduardoviçə baş çəkiblər. Komitənin Bakı nümayəndəliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri İlahə Hüseynova bildirib ki, baş çəkmə bir neçə gün əvvəl olub. Hərbi əsirə ailə məlumatları çatdırılıb və ondan ailəsi üçün məlumatlar alınıb. İlahə Hüseynovanın sözlərinə görə, Beynəlxalq Qızıl Xaç Komitəsinin mandatına uyğun olaraq saxlanılan şəxslərə ona görə baş çəkilir ki, onların saxlanma şəraitini və onlarla davranışı monitorinq etsin və bu insanların ailələri ilə əlaqə saxlamasına yardımçı olsunlar. Qeyd edək ki, ötən il dekabrın 26-sında axşam saatlarında cəbhənin Ağdam rayonu istiqamətində ermənilərin kəşfiyyat təxribat qrupu qoşunların təmas xəttini keçməyə cəhd göstərib. Müdafiə Nazirliyinin mətbuat xidmətinin yaydığı məlumata görə, müdafiənin ön xəttində yerləşən bölmələrimizin sayıqlığı nəticəsində düşmənin bu cəhdinin qarşısı öncədən aşkar edilərək alınıb. Gəncə Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə Baqdasaryan Arsen Eduardoviç cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 15 il müddətinə azadlıqdan məhrum edilib. Hava haqqında məlumatla davam edirəm. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-şərq küləyi əsəcəyi, havanın temperaturu 22-26 dərəcə isti olacaq.